Sabahınız xeyir, hörmətli tamaşaçılar. Çili səhər öz işini başladı. Bugün fevral ayının 9-udur, cümə günüdür. Həftən cümə günü hər bir kəs üçün bir məxsusi bir gündür. Həm də ki, ümumiyyətlə deyirlər ki, ən Allah Taalanın ən belə böyük lütflü günlərindən biridir və bu gözəl gündə həm də ki, şənbə gününə bircə gün qalıb. Yəni hər kəs o həftə iş həftəsi ərzində məhz şənbə gündə bir məxsusi bir belə gözləyir. Hər birinizə uğurlar arzu edirik. Gününüz gözəl keçsin, pozitiv enerjili keçsin. Biz də öz növbəmizdə sizə bax bu enerjini ötürməyə hazırıq. Əziz dostlar, sabahınız xeyir. Bizə baxanlar, bizə tamaşa edənlər, hər birinizi xoş gördük və arzu edirəm ki, bu günümüz də yadda qalan olsun. 9 fevral tarixi, həftənin cümə günü səhərimiz, iş günümüz və bəlkə də bir çoxları sonuncu iş günü, çünki həftə sonu istirahət edəcəyik. Şənbə və bazar günləri, istirahət günləri bir çox ölkələr yeri gəlmişkən artıq 5 günlük iş rejimi yox, 4 günlük iş rejimə keçirlər. Hətta. Bəli, məsəl üçün Almanya bunu praktikadan keçirir. Son vaxtlar bunu göstərəcək. Yəni, insan maksimum istirahət etməyə bacarmalıdır.